Ha. Görürsünüz ekranı. Slide sizi de gösterir. Belli görünür. Mikrokontroller. Evvelce onu diyeyim ki Arduino bir mikrokontrollerdir. Mikrokontrollerler tipine aitti. Bu kategori üzerinde devam edeceği. Mikrokontroller nedir ümumiyetle? Tarifte edilir ki, mikrokontroller kiçik ölçülü ve zayıf kompüterler olarak da sayılabilen idarəçi elektronik hissələrdir ki, özlərinin daxilində qalıcı, flash memory və silinən yaddaşları RAM var. Bu ne deməkdir? Yəni, tarif deyir ki, kiçik ölçülüdür və zayıf kompüterdir. Kompüterin zayıf versiyası və daxilində yaddaşı olan bir elektronik hissədir. Yaddaş dediğimde burada kompüterimizde olan SSD, HDD və yaxud da ki RAM olarak nəzərdə tutulur. Yəni RAM olduğu kimi Arduino'da RAM var. Müvəqqəti yaddaş deyilir buna. Hansı ki Arduino enerjidən kəsildikdən sonra oradakı yaddaş hamısı silinir. Eyni də kompüterdə belə nədir. Mən hazırda sizə kompüter ilə Arduino'nu müqayisə edirəm. Və davamında qalıcı yaddaş olarak da kompüterdə SSD, HDD kimi güclü, sürətli, RPM-i yüksək ve qalıcılığı, möhkəmliyi çox olan bir yaddaş növü istifadə olunarkən, Arduino'da flash memory, ucuz ve dinamik yaddaş növündən istifadə olunur. Flash memory de qalıcı yaddaş növünə aid. Yazılır ki, yazılan algoritmik kodlar daimi yaddaşda saxlanılır və işlək vəziyyətdə olduğu vaxtlarda ikinci yaddaş növündən RAM istifadə edərək ona qoşulan təchizatı kontrol edir. Yəni, burada gördüyümüz Arduino'muzdur bizim. Üstünə yazılıb Arduino Uno. Biz Arduino Uno'nu öyrənəcəyik. Arduino'nun bir çox növü var. Növbə slaytda bunun haqda danışmışam. Mega var, Uno var, sonra Lenovo var, sonra Nano var. Arduino növü çoxdur. Biz isə Arduino Uno'dan danışacağıq. Heç bir fərqi yoxdur açıqı, amma istifadə olunan, daha doğrusu düzəldilən proyektdən asılı olaraq istifadə olunacaq Arduino növü dəyişə bilər. Bunu da növbəti slaytda izah edəcəm sizə. Burada gördüyümüz hissə Arduino'nun əsas yaddaşından söhbət gedir. Həmin bu hissə Arduino əsas yaddaşıdır. Bu tip kodlaşdırılır və Arduino'nun yaddaşında saxlanılır. Burada digər mikrokontroller də var, mini kontrollerlər də var ki, bunlardan birini ATMEGA 328-də aiddir, Attiny 85 və ESP8266. Bu özü həm Arduino inteqrasiya oluna bilir. Gördüğümüz ESP8266 və ayrıca özünün daxilində prosesoru da var, daxili elektronik dövrəsi də var, RAM-ı da var, həm ayrıca mikrokontroller kimi istifadə oluna bilər və həmçinin Arduino'da inteqrasiya oluna bilər. Bu nədir? Bu Wi-Fi moduldur. Wi-Fi modul bu bir növ sensor demək olar buna. Və IoT-də sensorlar var və aktuatorlar var, bəzi modullar var. Onları da inşallah növbəti dərsdə də öyrənəcəyik. Arduino nədir bəs? Arduino deyir, ağıllı sistemlər və layihələr hazırlamaq üçün nəzərdə tutulmuş, proqramlaşdırıla bilən mikrokontrollerdir. Bu slaydı böyüdüm. Böyümə deyəsənə. Belə qalsın. Deyir, Arduino ağıllı sistemlər və layihələr hazırlamaq üçün nəzərdə tutulmuş, proqramlaşdırıla bilən mikrokontrollerdir. Başqa sözlə desək, Arduino müxtəlif rəqəmsal qurğular, sistemlər yarada biləcəyimiz bir vasitədir. Bu vasitəyə biz çox böyük işlər görə bilərik. Yəni, bir proyektin, bir layihənin, bir startupın MVP mərhələsinə qədər gətirib çıxara bilərik. Hansı ki, bir çox startupın, robotexnika ilə əlaqədar bir startupın MVP mərhələsinə, yəni, prototip mərhələsinə qədər Arduino'dan istifadə olunur. Hətta prototip mərhələsində də Arduino'dan istifadə oluna bilir. Loro dildə desək, Arduino bir beyindir və biz o beyinə kod yazırıq. Həmin o beyni kodlaşdırırıq, müəyyən əmrlər veririk və həmin əmrlərə uyğun olaraq
proyekt işləyir. Uyğun əmrlər, uyğun alqoritmlər uyğun yerdə, müəyyən yerdə verilərək lazımi nəticəni əldə edə bilər. Arduino'nun digər bənzər platformalardan fərqləndirən əsas xüsusiyyəti onun əsasını təşkil edən komponentlərin və onunla birlikdə işləyən sensorların real həyatda tətbiqini olmasıdır. Bəli. Misal üçün PIR sensoru var. PIR deyə yazılır. Hərəkət sensorudur. Motion sensor deyə keçir adı. Bu hərəkət sensorunun real həyatda da istifadəsini görmüşük. Misal üçün binaların bloklarında, podyezlərdə deyək ki, girişlərdə qapı açılır, insan içəri girir və işıq öz-özünə yanır. Heç fikirləşmisiniz ki, bu necə baş verir? Orada istifadə olunan, həmin o işıqlarda istifadə olunan sensorun adı PIR sensorudur. Hərəkət sensorudur. O hərəkət görən kimi işləyir və bir müddət sonra sönür. 0-dan 140 dərəcə arasında aralıqda bir bucaq altındakı hərəkətləri görə bilir. İnsan həmin o işığın qabağından, həmin sensorun qabağından keçdikdə informasiya alınır. O informasiya Arduino'ya ötürülür və həmin Arduino'da verdiyimiz kodlara əsasən, yazdığımız kodlara əsasən, verilən əmrlərə əsasən proses gedir. Proses də nədir? İşığın yanmalıdır, LED-in yanmalıdır. Yəni bunun kimi bir müəyyən kiçik bir proyekti yəni Arduino vasitəsilə qura bilərik. Mən demirəm ki, həmin o işıqlarda, həmin o adam görən kimi, hərəkət görən kimi daha doğrusu yanan işıqlarda Arduino istifadə olunur ki, sensorun özü orada istifadə olunur. Həmin sensor PIR sensorudur. Və ya da ki, temperatur sensoru ola bilər, humidity sensor, nəmişlik sensoru ola bilər. DHT 11 sensor, göyərinizdə sensordur. Həm temperatur ölçür, həm nəmişlik ölçür. Ağıllı ev layihələrində istifadə olunan sensorlar bunlardır. Bu qədər nümunənin kifayət edəcəyini düşünürəm. Və bir də onu deyim, MQ2 sensoru misal üçün. Duman olan kimi, yanğın olan kimi xəbərdarlıq verən sensordur. Daha böyük, necə deyərlər, yerlərdə, misal üçün məktəb kimi, universitet kimi yerlərdə və ya hansısa bir şirkət ola bilər, restoran ola bilər. Müəyyən qədər duman yarandıqda, bir yanğın baş verdikdə həmin o sensor iminlə sırf MQ2 sensorundan istifadə etməklə biz məlumatı, dumanın olduğu məlumatı ala bilərik və həmin o məlumatı Arduino ötürərək bir proses yerinə yetirə bilərik. Proses nə ola bilər? Motor işləsin və sular açılsın. Bunu Arduino cəlmək də mümkündür. Bu qədər nümunə məndə kifayət edir. Başqa, deyir Arduino mikrokontrolleri üzərində 20 ədəd giriş-çıxış pini yerləşir. Bu pinlərdən 6-sı A0-dan A5-ə qədər analog pin, 14-ü isə digital pin, yəni rəqəmsal pinlə işləyən pindir. Birazdan burada mən göstərəcəm sizə analog nədir, rəqəmsal nədir, bunların hamısını izah edəcəm. Atmega 328 çipi, hansı ki bu çip, göstərdiyimiz buradakı çip, eyni ilə ayrıca forması da burada var. Deyir ki, proqramlaşdırıla bilən çipdir. Bayaq da bunu qeyd etdik. Bizim yazdığımız proqram bu çip vasitəsilə icra edilir. Bundan əlavə USB girişi və güc girişləri də mövcuddur. İndi Arduino bayaq gördüyümüz Arduino ilə şəkildəki Arduino ilə bunun kiçik bir fərqi var. Məsəl üçün burada Atmega çipində istifadə olunur, burada isə başqa prosesordan istifadə olunur. Bunun fərqin səbəbi nədir? Açığı desək, bazarda, piyasada Arduino Uno növü çoxdur. Bir orijinal növü var, bir necə deyərlər, orijinal olmayan podorijinalı var. Bir də yəni gülməli gəlsə də podorijinalın orijinalı var. Yəni 3 növ Arduino var. Onlardan ikisi, biri bu, biri də budur. Digərini isə şəkildə əfsus ki, burada yerləşdirməmişəm. Bunların üçünün fərqi nədir desəz, heç bir fərqi yoxdur. Yəni üçü də eyni funksiyanı yerinə yetirmə malikdir. Tək fərqi ondan ibarət ola bilər ki, burada gördüyümüz 5 volt pinləri, power pinlər, bu Arduino'da 2 ədəddir, bu Arduino'da isə 1 ədəd 5 volt var.
Bu orijinaldı. Bu ise orijinal olmayan. Yeri gelen de orijinal olmayan bu 2 tane 5 volt power pinine göre bize selfilir. Mende olan ile Arduino da o Arduino'dandı. Şimdi baxa göre burada ne lazım? Dedik 6 adet analog pini var. A0'dan A5'e kadar analog pindi. Bu analog pin hakkında kısa məlumat vermeye lazım olsa, analog pin sensörlerin Arduino'ya integrasiyasında istifadə olunan giriş-çıxış pinləridir. Biz bu pinlər vasitəsilə 0-dan 1023-ə qədər 1024 bitlik 0 və 1023 daxil olmaqla 1024 bitlik informasiya alış-verişi apara bilərik. Bəs digital pinlərdir, bayaq qeyd etdiyimiz kimi 0-dan 13-ə qədər 0 və 13 daxil olmaqla rəqəmsal pin, yəni digital pin. 14 ədəd digital pinimiz var. Bu yazılı burada 0-dan 1-ə serial TX, serial RX yazılı. Bu da rəqəmsal pin sayılır. Analog pinin digital pinlə fərqi isə bayaq dediyim kimi analog pin 0-dan 1023-ə qədər 1024 bitlik informasiya alış-veriş edə bilirsə, rəqəmsal pinlərdə isə 0-dan 13-ə qədər sadəcə bu 14 dənə 14 ədəd pindən sadəcə 0 və 1 olmaqla 2 bitlik informasiya ala bilərik. Yəni birində 1024 bit ala bilirsən, birində isə yalnız 0-dan 1023-ə qədər ala bilirsən, birində isə yalnız 0-dan 1-ə qədər məlumat ala bilirsən. Digər fərqi də budur. Burada yazılıb serial TX, serial RX. Bu nədir? Serial kommunikasiyada istifadə olunan pinlərdir. Və serial kommunikasiya nədir desək, bunu inşallah gələn dərslərdə müzakirə edəcəyik. Biri transmit X, biri isə receive X. Biri informasiyanı göndərir, digəri isə informasiyanı qəbul edir. Serial kommunikasiyada istifadə olunan 2 ədəd pindir. Bu 2 ədəd pin bir informasiyanı ötürür, biri isə informasiyanı qəbul edir. Bu daha çox protokollarda istifadə olunur. I2C protokolda ola bilər və yaxud da ki, Bluetooth modullarda istifadə oluna bilər və yaxud göstərdiyim buradakı ESP8266 bu Wi-Fi modulunu Arduino'ya inteqrasiya etmək istədiyimiz zaman da bu iki dənə pindən istifadə edə bilərik ki, Wi-Fi modulumuza və yaxud da ki, HT05, HT06 Bluetooth modulumuza informasiya ötürülsün və informasiya əldə olunsun. Bir növ informasiya alış-verişi üçün istifadə olunan pinlərdir. Sırf yəni məqsədi bu iki pinin onunla ibarətdir. Rəqəmsal pinlər dedi, torpaqlama GND. Arduino'da 3 ədəd GND pini var. Biri burada, ikisi isə yanaşı buradadır, power hissəsindədir. Bu GND'den biz ground, GND ground kısaldılmışıdır, ground'un kısaldılmışıdır. Mənfi enerji əldə edə bilərik. Və burada gördüyümüz 1, 2 və 3 ədəd 2 dənə 5 volt, 1 ədəd 3,3 volt power pinlərdən isə müsbət enerji əldə etməyimiz mümkündür. Bu 5 volt, 5 volt və 3,3 volt da daxil olmaqla bütün power pinlər, bütün analog pinlər və bütün digital pinlərdən biz 30 milli amper cərəyan şiddəti əldə edə bilirik. Sadəcə bu 3,3 voltdan başqa. Buna 40 milli amper cərəyan şiddəti gəlir. Digərlərinə isə 30 milli amper cərəyan şiddəti gəlir. Biz Arduino'da bir dövrə qurarkən adətən bu 5 voltlardan istifadə edərək dövrəmizi qururuq. Enerjini bu 5 voltlardan veririk və mənfi enerjini də müsbət enerji 5 voltlardan, mənfi enerjini isə GND pinlərindən vererek qidalandırır. Burada SDL, SCA pini var, RF pini var. Bunlar biraz gəliz məsələlərdir. Başınızı qatmaq istəmirəm çox. SCL, serial clock, SDA isə serial data pinləridir. Bunlar I2C modullarının istifadəsində işlək olan pinlərdir. Misal üçün, bir LCD ekran 2'nin 16'ya LCD ekran inteqrasiyasını
Arduino'ya I2C modul vasıtasıyla eden zaman SCL SDA pinlerinden istifade olunur. Bu button reset button'dı. Misal için Arduino'muzu bu USB kabel vasıtasıyla programlaştırdık. USB'nin bir ucunu kompütere, diğer ucunu bu hisseye takırız ve burada gördüğümüz Arduino IDE açılsın. Arduino IDE kontrol enerjiyle yeni sayfa açsaq. Bu programda pulse hissəsinə gəlirik. Burada portumuzu seçirik, Arduino'muzun növünü seçirik ve görürsünüz Arduino'nun ne kadar növü var. Yelena var, Leonardo var, Mega var, Nano var. En çok istifadə olunan Mega'dır, Nano'dur ve Uno'dur. Misal üçün Arduino var, joystick kimidir. Yani bildiğimiz PlayStation pultu kimidir. 4 adet button'ı var, 2 adet joystick'ı var. Arduino var, Ethernet girişi var. Yani Pramaya LAN kabeli Arduino'muza daxil edə bilərik. Bu portlar da bizim USB girişlerimizin nömrələridir. COM 10, COM 11, COM 6, COM 7. Bu sizdə fərqli ola bilər. 3 ola bilər, 13 ola bilər, 4 ola bilər, 8 ola bilər. Yəni onlar tərəfdən narahatçılıq yoxdur. Bu iki dənə hissəni proqramlaşdır. Kod yazdığımız kodu, yazdığımız proqram Arduino işləməzdən qabaq. Bu iki hissənin doğru olduğunu fikir veririk. Davamında upload hissəsinə basırıq. Məndə upload olmayacaq indi. Çünki Arduino'm yoxdur. Error verməlidir. Əvvəlcə compile eləyir. Compile nədir? Kodu oxuyur. Kodda bir error var mı yoxsa yox. Kodu oxudu və bir error tapmadı ama davamında upload eləyən zaman bir problem tapdı. O problem də Arduino'nun olmamalı. Bunu göstərdim. Niyə? USB kabeli ilə Arduino'muzu necə proqramlaşdıra bilərik? Onu nümunə göstərdim. Bu reset button'da nə idi bəs? Arduino'ya bu USB vasitəsilə proqram daxil edilən zaman, ediləndən sonra daha doğrusu, bu reset button'a basanda kod sıfırlanır. Proqram sıfırlanır. Təzədən başlayır. Misal üçün proqramımız nə idi? Birdən 100'e qədər saymaq idisə, hər saniyədə bir-bir açsın misal üçün demişdik. Hər saniyədə 1, 2, 3, 4, 5. Reset butonuna bastım, təzədən başlayacaq birdən. 1, 2, 3. 3-də bastım reset butonu, təzədən başlayacaq. 1, 2, 3, belə. Reset button, yəni nümunəsi belə verdim. Voltaj tənzimləyicisi nədir? Dediğim kimi ya USB kabelden, USB kabel vasitəsilə, USB girişindən və ya da ki burada xarici güc mənbəyi üçün giriş bu nədir? Adapter. Qalın uçlu adapterdir. Misal üçün kodu yüklədik Arduino'ya. Damında isə mən istəyirəm Arduino'nun enerjini kompüterdən vermək istəmirəm. Rozetkadan, şəbəkədən vermək istəyirəm. Onda bu hissəni istifadə edəcəm. Bu voltaj tənzimləyicisi də bunun üçündür. Yəni 5 voltdan 42 volta qədər gələ biləcək enerjini tənzimləmək üçündür. Misal üçün Arduino'ya həmin vaxtı istifadə edə biləcəyi enerji aralığı misal üçün 7 voltdan 12 volt arasıdırsa və bura tutalım 35 voltluq bir enerji gəlibsə, onun 7 voltdan 12 volt arasına tənzimləməyə cəhd edir, göstərir. Yəni bu voltaj tənzimləyicisi iki bundan ibarət. Burada gördüyümüz serial proqramlaşdırıla bilən pinlərdir. Bunlar da səhifələrimizdə bir neçə dənə burada SDA, SCL pin olmalıdır. Üzr istəyirəm. Bundan əlavə 13-cü pin də səhifələrimiz 11, 13-cü pin də burada yerləşməlidir. Və bu da bizim prosesorumuzdur. Yəni bu qədər. Duman ki, Arduino'nun interfeysi haqqında, sırf Arduino mikrokontrollerin interfeysi haqqında bunları bilməyiniz kifayət edər deyə düşünürəm. Növbəti slayda keçək. Proqramlaşdırılması nədir bəs? Arduino istifadə olunan dil nədir? Ümumiyyətlə, Arduino dili deyə bir şey demək olmaz. Arduino sintaksi demək daha doğrular deyə düşünürəm. Çünki Arduino'da C ilə C++'ın köhnə versiyalarının qarışığından istifadə olunaraq individual şəkildə yaradılmış bir sintaksə malik olan bir mikrokontrollerdir. Yəni özünün individual, şəxsi, özünə malik xüsusi bir sintaksisi var. Misal üçün, atıram C#-da
console write line ile print olunursa, Python'da print olarak print olunursa, yani yazılırsa, ekrana yazılırsa, konsola yazılırsa, veyahut da ki C'de cout ile veya printf ile, CPP'de de səhv eləməz printf olmalıdır ya da cout olmalıdır. Bunlardan ikisi tam deyə yadımda qalmıyor. Bunların vasitəsilə konsola çap olunursa, Arduino'da bu serial print veyahut da ki serial nokta println ile çap olunur. Özünün xüsusi sintaksisi var. Ama değişen yaratılması diğer dillerde olduğu kimi, bir çox dilde de olduğu kimi ortaqdır yani. Data type yazılır, variable yazılır ve data yazılır. Sağ olsun, int a beraberdir 10. Bu değişmez olarak kalır. Python'da bir aranızda Python bilenler de var, bilirəm. Yani C diller ailesinin Python'dan tabii ki farkı var. Mən özüm C-Sharp bilirəm. Ve indi de Python öğrenirim. Ve Python mənə, yani necə deyirlər, mən çətin öyrəşmişəmsə, Python mənə çok rahat gelir deyə öğrenə bilmirəm. Yani biraz çətin gelir ikisini. Çünki həmişə öyrəşmişəm ki, variable yaradanda data type davamında, variable davamında data yazım. Ama Python'da misal üçün data type yazmağa ehtiyac yok. Veya da her sətin axırında nöqtəli virgül yazmaq lazım isə C dillərində Python'da buna ehtiyacı yoktur. Ve kodskop meselesi çaşdırır məni. Aranızda yani demək istəyirəm Python öyrənən varsa, ola bilər ki ilk əvvəllərdə Arduino sintaksisi C-ya ve CP-yə oxşadığı üçün sizə biraz çətin gələ bilər. Ama öyrənmək tabii ki de mümkünsüz deyil. Mümkündür. Deməli, açıq mənbəli platformadır. Yani open source platformadır. Arduino'nun kodlarını, sensorların iş prinsipini, data sheetlerini internetten rahatlıkla tapa bilirsiniz. Library'leri, kitabxanaları internetten rahatlıkla tapa bilirsiniz. Buna göre Arduino öğrenmeyi, self-studied olarak öğrenmeyi, ki ben de özüm self-studied ile öğrenmişim, rahatlı diye düşünüyorum. Elinizde eğer bir Arduino biraz da sensor olsa, yaxşı öğrenebilirsiniz diye düşünüyorum. Sual geldi. Python, Arduino var, C-Sharp. Sualınızı tam dəqiq başa düşünmədim. C-Sharp, bəli. Dediğim C-Sharp budur. Bunu nəzər tutmuşdum. Python, Arduino, yox, Arduino özünün sintaksisi var. Python'da süni intellekt yazıp Arduino ile əlaqələndirə bilərsiniz. C-də süni intellekt yazıp Arduino ile əlaqələndirə bilərsiniz. Ama ne bileyim, belki Python'ın yazıldığı VS Code'da C# Arduino yazmak olar yani. C# ile Arduino yazmak olmaz. C# ile Arduino yazmak olmaz. C#'da yazdığınız machine learning'i bir machine'i belki Arduino ile belki diyelim, o da Arduino ile əlaqələndirə. Ama Arduino'nun özünün sintaksi var ve biz burada Arduino'nun programlaştırılmasını öğreneceğiz. Arduino ile istifadə olunacak sensörleri öğreneceğiz, sensörlerin programlaştırılmasını, aktuatorları öğreneceğiz, aktuator dediğim motorlar, motor driverler olacak ve bu motorların, motor driverlerin, ya aktuatorların ve hepsinin modulların kitaphanalarını öğreneceğiz. Bu təlimde biz bunları öğreneceğiz. C-Sharp ile Arduino yazmak, yani böyle bir sual birinci evde açıl, yani olmur. Hayır. Arduino'nun növləri. Arduino müxtəlif növləri var. Arduino Uno ki göstərdim. Arduino Uno budur. Arduino Nano. Google açaq. Arduino Nano. Çox kiçikdir. Yəni konkret olaraq içində prosesor, pinlər, USB girişi. Başka da heç nəyi yoxdur. Bunun şeklini görmüşsünüz. Mega'da səhv 57 ədəd pin olmalıdır. 57 ədəd digital pin olmalıdır. Ama Uno'da isə 20 ədəd digital, üzr istəyirəm. 14 ədəd digital pin, 6 ədəd analog pin var. Ama burada görürsünüz A0'dan A15'e kadar 16 adet analog pin,
Verirsem 57 demişim, 53 ədədiymiş. 53 ədəddə digital pin var. Sıfırla daxil olmaqla 54 ədəd digital pin mövcuddur. Arduino Yum. Səhv eləmirəmsə bunda Ethernet girişi var idi. Səhv eləmirəmsə Arduino Yum'da Ethernet girişi mövcuddur mu? Bəli. MicroSD də var. Ethernet də var. Bilmiyorum, aranızda Raspberry Pi ilə işləyən varsa yəqin ki bu ona yad olmaz idi. Çünki Raspberry Pi'da da Ethernet girişi olsun, Wi-Fi olsun, MicroSD'si olsun var. Başka Explora, Leonardo, U, Explora. Joystick. Bayağı dediğim joystick buydu. Yani PlayStation pultunda gördüğümüz gibi 4 adet pin. Knopka misal için 3 bıçak, kvadrat, daire ve bir de nesi var dedi. Yaxşı oynayan değil ama çıkıyor. Bu da joystick. Yani bu da Arduino'nun joystick'i sual diye. Yazdığınız kod növlerine göre değişir. Bəli, aynen. Yazdığımız kod növü demeyelim de biz istifadə edeceğim, yaratmak istediğimiz proyekte göre değişebilir. Proyekt var, misal için mən un oyunu işlemişim, nano oyunu işlemişim, mega oyunu işlemişim. Yani heç bir fərqi yoxdur. Misal için proyekt var, çox pinə ihtiyacın olur, çox sensor takacaksan, çox aktuator istifadə edeceksen, onda gerek ki sən mega istifadə edesin. Mega'dan istifadə etməyin daha məqsədə uyğundur. Yəni, ay falan mega güclüdür, Uno zəifdir deyə bir söhbət yoxdur. Bundan da istifadə eləmişəm. Nanodan da istifadə eləmişəm. Proyekt var idi. Misal üçün, kiçik ölçü bir proyekt idi. Ona Uno getmirdi deyə mən də Nano istifadə elədim. Proqramlaşdırması falan, yəni, şey deyil. Başqa deyil, fərqli deyil. Explorer, Leonardo və Dio. Dio, üzr istəyirəm. Leonardo. Leonardo. Bu da mega oxşuyur. Səhv eləmirəmsə. Yox, elə Brezilya. qiymətlər haqqında nəsə deyə bilərsiniz? Qiymətlər dəyişir. Yəni, baxır, hardan alırsınız? Türkiyədən alsanız ucuz olar. Azərbaycan alsanız təbii ki də baha olacaq. Yəni, 25-26 manat ola bilər. Kompüterdə olan istifadə etdiyimiz Arduino Uno'dur. Bəli, Arduino Uno tədris edəcəm mən. Arduino Uno öyrənəcəyik. Bu da Arduino Uno'ya oxşuyur, amma illa ki bir fərqli növü vardır yəni. Misal üçün burada USB girişi yoxdur. Başqa girişdir bu. Bu Type A'dır səhv eləmirəmsə. Bunun adı tam dəqiq yadımda deyil. Burada Type B idisə, bunun Type A'dır. Başqa? Yoldaşlar, mən saxlayıram hələlik. 40 dəqiqəmiz doldu bizim. Təzədən link atacağım sizə. Oldu? Arduino Leonardo göstermişti biz. Ha, Leonardo'nu gösterdi. Leonardo'dan diğerinden farkını göstereyim. Sağ olsun, burada gördüğümüz USB girişinin tipini dəqiq bilmirəm. Tip A ya tip B'di. Burada gördüğümüz ise bu da o tip A'sa bu tip B'di. Bu tip A'sa o tip B'di. Yani farkı budur misal olsun. Çok küçük farkları var. Bir tane Dio'ya bakayım. Arduino Dio. Bu sefer mesela mega yokuşuyor. Sefer mesela bu mega yokuşuyor. Bəli. Bu mega yokuşuyor. Burada da gördüğümüz kimi farklı girişler var. Misal üçün mega'da bu girişi saxlayın. Bir de Mega'daki giriş yaptı saxlayın. Evet, tezden bakın. Bu da Arduino'da olan Uno'da olan giriş kimi Mega'da da eyni giriş mevcuttu. Aha. Python Arduino sintetik necə yazılırdı? Mən Python'da Lego yazmağı bilirdim. Onu açığı mən hələ ki eləməmişəm. Ama internette bence resurs olar diye düşünüyorum. Dersten sonra sizden karanlık bir şey soruş. Tabii ki de soruşabilirsiniz. Yani hiç problem değil. Ders vakti soruşabilirsiniz. Dersten sonra da soruşabilirsiniz. Her türlü sualı cevaplamak benim için hoş olar. Yani tek ki öğrenme isteği. Növler de başa düştüğümde göre
Devam edebiliriz. Arduino necə güclənilir? Bura baxaq. Əvvəlcə Arduino.cc Arduino.cc saytına giririk. Bu Arduino'nun özünün rəsmi saytıdır. Mən C# Arduino yazıldı eşitmişdim. Kod biraz üstündə deyə. Arduino ilə C# ilə Arduino yazılmağı mən eləməmişəm. Yani yenə deyirəm, C# oyun yazmaq üçün istifadə olunan bir dildir. Web, üzr istəyirəm, desktop application yazmaq üçün istifadə olunan bir dildir. ASP.NET olsun, .NET olsun, MVC olsun, bu kimi frameworklər vasitəsilə backend development-da istifadə olunan bir dildir. Bununla əlavə machine learning üçün istifadə olunan bir dildir. Bəlkə bunları Arduino ilə əlaqələndirilir. Çünki yenə deyirəm, Arduino'nun özünün sintaksisi fərqlidir. C# ilə sintaksisi eyni deyil. Bəlkə hansısa bir API yolu ilə mi, və yaxud da hansısa başqa bir yol ilə alındırmam mümkündür. Yəni, məlumatım yoxdur bu haqda. Olursa, nə gözəl. C# bilirsinizsə və Arduino ilə bilsəniz, əlaqələndirsiniz, nə gözəl. Əla. Aha, bu Arduino'nun özünün rəsmi saytıdır. Burada dokumentasiyalar da mövcuddur, sensorlar haqqında da məlumatlar var. Arduino'nun özünün müzakirə saytı da var. Stack Overflow, bilmirəm eşitmisiniz yoxsa yox. O kimi bir saytdır. Yəni orada developerlər suallar verilir, həmin suallara cavablar tapılır. Bununla əlavə Arduino'nun kitabxanalarını da buradan yükləyə bilərsiniz, kitabdan da yükləyə bilərsiniz, başqa saytlar da var, oradan yükləyə bilərsiniz. Kitabxanaların dokumentasiyaları, datasheetləri də burada mövcud. Yükləməyə baxanda gələndə isə arduino.cc-yə gəlirik, software hissəsinə gəlirik. Bunu əslində evində Arduino'su olanlar yükləsin. Yəni belə tövsiyə edirəm mən. Yoxdursa onsuz da biz Tinkercad-dən istifadə edəcəyik. Burada biz Arduino dövrələrini quracağıq, proqramlaşdıracağıq. Burada gördüyümüz Arduino dövrələri proqramlardan yükləmə yolu mən yerə göstərim sizə. Var Arduino 2.1, var 1.0, var 1.8. Mən özüm Arduino 1.8-dən istifadə edirəm. 2.1-dən istifadə etmirəm. 2.1 təzəlikcə çıxmış bir versiyasıdır. Təxminən bir neçə ildir çıxıb. Amma ənənəvi versiyası 1.8-dir. Mən 1.8-i istifadə edirəm və burada Windows Win 7 and Newer hissəsinə tıklayıb Just Download eləməklə burada download edə bilərik. Mən də download deyə cancel edirəm bunu. Setup-ı da çox rahatdır. Yəni heç bir problemi yoxdur chatda. Record olunur. Bəli, record edirəm. Bir də baxaq. Haradan baxalım buradan. Stop share eləyim də təzədən baxaq. Record bəli gedir. Record gedir. Aha. Dediyim ki, buradan sadəcə just download hissəsinə tıklayıb sonra setup eləyirik. Setup çox rahatdır. Yəni indiyə qədər proqram yüklədiyinizi düşünürəm. Yəni ya da yükləyə bilən olsa, yükləyə bilməyən olsa daha doğrusu, yükləyə bilməyən olsa yaza bilər mənə, mən ona izah edə bilərəm necə yükləmək lazımdır. Belə. Növbəti slayt nə deyir? Arduino interfeysi ilə tanış olaq. Olaq. Bu Arduino IDE ile tanışlıqdır. Hatta bu yazdığım koddur bu iki ölçülü matris için. Bakın misal için Arduino sintaksisinde iki ölçülü matris belə yaradılır. C#'da da səhv eləmirəmsə belə nəticə yaradılır. C++'da da səhv eləmirəmsə belə nəticə yaradılır. Ama Python'da misal için matris belə yaradılır. Yəni özünün Arduino özünün şəxsi sintaksisi var. Məsəl üçün bayaq dediyim o yazdırmaq məsələsi serial.print eləndir.
Bununla biz monitöre yazdırırız. For döngüleri C#'da ve CPP'de C'de olduğu kimidir. Bu değişen yaratmaqdır. Integer yazılıb. Data type'dır. Talebe yazılıb. Bu variable'dır. Değişendir. 65 yazılıb. Bu ise data'dır. Yani bizim datamız, informasiyamız. Hansı ki biz bunu mənimsədirik tələbə 8 dəyişəninə. Bu haqqında danışacağıq növbət dərslərdən. Biz interfeys keçək. Burada deməli nə var? İlk qabağımıza gələn, açılan kimi qabağımıza çıxan iki şey. Void setup və void loop. Nədir burada? Comment içərisində yazılıb ki, put your setup code here to run once. Ne demekti? Setup kodunu buraya yerleştir ve bir defa çalıştır. Run ile. Run etmeye çalıştırmak. Block schemini kodlaştır. Hayır, block schemi istifade etmeye değil. Block schemi istifade olunmadan kodlaştırılacak. Void loop içerisinde de izah olarak yazılıb ki, put your main code here to run repeatedly. Yani, esas kodunu buraya yerleştir, buraya koy ve mütemadi olarak dayanmadan çalıştır. İndi biri bir defa çalıştırır, biri ise repeatedly, yani mütemadi olarak çalıştırır. Bir farkı budur. Yani bunu necə izah etmiyorlar? Misal olsun, setup hissəsində, setup bayağı Arduino yükləyəndə dilə getirdim, setup eləmək, yani qurmaq. Burada da Arduino qurulan zaman, Arduino çalıştırılan zaman, hansı vəziyyətdə olmağını istəyirsənsə, onu bura qeyd edirsən. Ne kimi vəziyyətlərdə ola bilər Arduino? Serial xəbərləşmə başladıla bilər. Bayaq dediyim serial kommunikasiya başladılması belə başladılır. Və voice setup hissəsinə başladılır. Serial.begin 9600. 2600. Bu nədir? Baud sürətidir. 9600 baud sürətidir. Nədir baud sürəti? 1 saniyədə neçə bit informasiya alış-verişi eləmək istəyirsə, onu bura yazırıq. Standartı 9600-dür. Bu serial kommunikasiyanın başlatmaq vasitəsilə mən burada gördüyümüz, indi açılmayacaq Arduino'muz olmadığı üçün. Burada gördüyümüz serial monitor ki var, onu açırıq və yazılarımızı burada görə bilirik. Digər dillərdə konsola yazdırılır, sayta yazdırılır, əgər backend-dən, frontend-dən məşğul olanlar varsa, sayta yazdırılır. Amma burada isə konsol. Bunun konsolu serial monitor. Onu açmaq üçün də bu koddan istifadə olunur. Və serial kommunikasiyanın başlatmaq üçün bu koddan istifadə olunur. Yəni, ən basic səviyyədə, ən primitiv səviyyədə serial monitora bir şeylər yazmaq üçün öncə serial kommunikasiyanı başlatmalısın. Ən primitivi budur. Bunun istifadəsi ən primitiv variantı serial monitora nəsə yazdırmaq. Davamında. Arduino başladarkən dediyi serial xəbərləşməni açıq vəziyyətdə saxlaya bilər. Və yaxud da ki, pinlər üzərində oynaya bilər. Misal üçün, Arduino üzərində bir rəqəmsal digital pin götürürəm. Misal üçün, demişdik 0-dan 13-ə qədər. 0-dan 1 ilə işləməyəcəyik, çünki o pinlər busy olanda, yəni məşğul olanda, hansı ki o biz pinlərə, misal üçün, sensor taxmışıq, aktuator taxmışıq, hər hansı bir modulu yerləşdirmişik və orada bir proses gedir, orada bir informasiya alış-veriş gedirsə, bu serial kommunikasiya işləməyəcək. Çünki biz həm serial kommunikasiyanı başlatmaq istəyirik, həm də Arduino üzərində olan serial pinləri məşğul edirik. O zaman təbii ki də işləməyəcək. Dediyim kimi, 0-cı və 1-ci pinləri boş saxlayırıq. 2-dən 13-ə qədər digital pinləri və A5-dən A0-a qədər analog pinlərinin hamısını istifadə edə bilərik. Deyir, serial monitor və serial xəbərləşmə və ya serial kommunikasiya deyişində nədə tutur? Serial monitor dediyim Arduino'da konsol kimi nəzərdə tutmaq olar. Konsol, bilmirəm, digər proqramlaşma dillərindən istifadə etmişsiniz yoxsa yox.
Yazı yazdırma opsiyon istifade olunan bir yerdi. Yani ID'nin yerinde, dahilinde bir yerdi ki biz oraya yazılarımızı, yazdığımız kodun neticesini görebilir. Adeten Arduino'da yazı yazdırmak çok istifade olunmuş. Biz yazdığımız kodun programın neticesini Arduino integrasi ettiğimiz sensörlerde görebiliriz. Misal için diyottu. Diyot bildiğimiz LED'di. LED'i yandır söndür. Yani burada benim monitörün ne işim olabilir ki yani? Uza başı LED yanında ekrana LED yandı yazdırabilirim. LED söndürür, LED söndü yazdırabilirim. Yani çok istifade olunmasa da yani var. Serial haberleşme veya serial communication, serial communication diyen de bunu biz növbəti dərslərdə inşallah müzakirə edəcəyik bunu. Yani hələ ki siz serial monitoru bilseniz ve 0. 1. pinin serial kommunikasiyada istifadə olunduğunu bilseniz kifayet eder. C# istifadə etmişim. Konsol ne geçer, ne güzel. Konsol write line ile de C# yazdırılır. Serial print elen ile de Arduino'da yazılır. Aha. Pin modu gelir. Pin mod nereydi? Deyir ki, adından da məlum olduğu kimi pin mod. Pinin modu. Pinin hansı vəziyyətdə olduğu. Pin iki vəziyyətdə ola bilər. Daha da üç vəziyyətdə ola bilər. Ya input olar, ya output olar, ya da input pull-up olar. Əvvəlcə, ən primitivi, ən basic-i misal üçün 11-ci pinə bir LED bağlamışam. LED-ə output verirəm. LED-ci pinə output verirəm. LED-in olduğu pinə output verirəm. Bu nə deməkdir? Qoy hamısını aydınlığına yazım. Misal üçün 9-cu pinə istifadə eləmişəm, input vermişəm. Və Arduino sensitive case ya da case sensitive nə deyirsinizsə. Elə bir sintaksisə mövcuddur. Yəni, burada i-nin kiçik yazsam bu işləməyəcək. Gərək ki, mən i-ni böyük yazmalıyam. Ya da pin modda misal üçün m-i kiçik yaza bilmərəm. Hökmən böyük mbf olmalıdır və hər sətrin axırında hökməndir ki, nöqtəli virgül olsun. Və input pull up demişdim. Misal üçün, nə bilim, 5-ci pini götürmüşəm. Input alt-r pull-up. Bunlar nədir? Bunu ayrıca qoyuram. Əsas bu ikisidir. Output verəndə 11-ci pinə pin mod funksiyası vasitəsilə output verəndə Arduino'muzdan 11-ci pinə informasiya çıxışı vermiş oluruq. Nədir informasiya çıxışı? Misal üçün, mən 11-ci pin üzərində əməliyyat aparıram. 11-ci pinə niyə bilərəm? Enerji verə bilərəm, enerji kəsə bilərəm və yaxud da ki, 11-ci pindən gələn məlumatı oxuya bilərəm, 11-ci pinə nəsə yazdıra bilərəm. Bu 11-ci pin üzərində gedən əməliyyatlardır. Və bu əməliyyatlara əsasən və həmçinin istifadə etdiyim təchizatdan asılı olaraq bu output və input dəyişə bilir. Output nə idi? Arduino'dan 11-ci pinə informasiya ötürülürdü. Input nə idi? 9-cu pindən Arduino'ya informasiya gəlirdi. Arduino 9-cu pindən informasiyanı in eləyir. In daxil deməkdir, içində deməkdir. Yəni 19-cu pindən gələn informasiyanı özünə qəbul edir. 11-ci pinə informasiyanı ötürür. Arduino'dan çıxır, alt çöl deməkdir. Çıxmaq demək, çöl deməkdir. 11-ci pinə informasiya çıxır, 9-cu pinə informasiya girir. Input olanda Arduino'ya informasiya girir, output olanda Arduino olan informasiya çıxır. Bunu yadda saxlasanız kifayət edir. Arduino'dan çıxır, Arduino'ya girir. İndi input nə vaxt olacaq, output nə vaxt olacaq? Dediyim ki, misal üçün bir sensor var, bayaq dediyim hərəkət sensoru. Hərəkət sensoru nə edirdi? Hərəkəti görürdü və onu Arduino'ya ötürürdü. Arduino'ya ötürürsə, Arduino bunu qəbul edirsə, hökməndir ki, burada biz input istifadə edək. Çünki Arduino informasiya daxil olmalıdır.
Arduino informasiya daxil olsun ki, mən oradan gələn informasiyanı oxuya bilim. Arduino vasitəsilə o informasiyanı oxuya bilim. Və serial monitorda yazdıra bilərəm informasiyanı. Output olanda nə idi misal üçün? LED-i yandırmaq istəyirəm. LED-ə enerji verəcəmsə, Arduino-dan LED-ə enerji çıxışı gedəcəksə, Arduino-dan enerji çıxacaqsa, output olmalıdır. Bu nümunədə problem var mı? İzahda problem var mı? Aydın olmayan nəsə var mı? Varsa var, buyurun deyin. Yoxsa nə gözə davam edin. Cavab gəlmədi deyə, yəqin ki problem yoxdur. Problem yoxdur deyə qəbul edirəm. Bəs input plot nədir? Bir pull up müqavimət var, bir də pull down müqavimət var. Ki mən bayaq dediyim kimi müqaviməti bildiyinizi zənn edərək, Ohm qanunu bildiyinizi zənn edərək, gərginliyi cərəyan işlətdiyi, bu kimi 8-ci sinif basic səviyyədə olan fizika fənninə aid mövzuları, elektronika mövzusunu bildiyinizi zənn edərək proqramlaşdırma hissəsinə keçmişəm. Input pull-up yazanda pull-up dövrəsindən müqavimət istifadə edirik. Adicə input yazanda isə pull-down istifadə edirik. Bu nədir? Buna adi bir nümunə vermək lazım olarsa, bir button götürə bilərik. Button knopka, dediyimiz knopkadır. Yəni, adicə input yazanda pull-down dövrəsidirsə, pull-down müqavimətidirsə, bu adi vəziyyətdə, butona basmadığım vəziyyətdə, yəni buton yuxarı olan vəziyyətdə Arduino-ya sıfır informasiyası gedir. Basanda bir informasiyası gedəcək. Çünki bayaq dediyimiz kimi digital pindən istifadə edəndə 0 və 1 olmaq üzərə 2 bitlik informasiya alış-veriş gedirdi. Yəni basıramsa 0-dır, üzr istəyirəm, basıramsa 1-dir, buraxıramsa 0-dır. Bu pull down-da beləncə nədir? Pull up-da isə basıramsa 0-dır, buraxıramsa 1-dir. Bu da pull up üçün istifadə olunan, pull-up'ın istifadəsi üçün verilən bir nümunədir. Çox vaxt button kimi bir təchizatın istifadəsində button ilə LED yandırmaq ola bilər. Məsələn, button-a basıb, knopkaya basanda LED yansın istəyirəm. Sadəcə, onu da göstərə bilərəm birazdan sizə. Pull-up'dan istifadə etmək daha məqsədə uyğundur. Buna görə təbii ki də pull-up və pull-down istifadəsinə görə button-ın Arduino inteqrasiyası dövrəsi də məlum məsələ dəyişəcək. Yəni pull-up istifadə edirsənsə başqa dövrə qurmalısan, pull-down istifadə edirsənsə başqa dövrə qurmalısan. Bu setup hissəsində yazılacaq nümunəvi kodlardan sadəcə bir neçəsidir. Setup hissəsini nəyi təzədən təkrar eləyək? Setup funksiyasında biz Arduino başlanarkən, setup onlarkən hansı vəziyyətdə olmağını istəyirdi? Hansı vəziyyətdə ola bilər? Serial kommunikasiya başlatmış vəziyyətdə ola bilər. Pinlərə pin mod vasitəsilə, pin mod funksiyası vasitəsilə output, input vermiş ola bilər. Bu sadəcə bir dəfə baş verəcək. Sadəcə bir dəfə pin mod vasitəsilə 9-cu pinə output verildi və bitdi. O output olaraq qalacaq. Ona davamlı şəkildə output vermək ehtiyac yoxdur. Və ya da ki, o outputu input deyə dəyişə bilmərik. Bir dəfə output verilibsə, output olaraq da qalmalıdır. Void loop hissəsində bəs nədir? To run repeatedly yazılıb burada. Yəni, mütəmadi olaraq çalışdırılmaq üçün istifadə olunacaq kodlar bu hissədə yazılır. Nədir bəs bu hissədə yazılan kodlar? Main kodlar, əsas kodlar. Nə ola bilər bu? Bayaq dediyim kimi, misal üçün yenə hərəkət sensorundan nümunə verəcəm. Hərəkət sensorundan gələn məlumatı oxumaq ola bilər. LED-ə məlumat yazdırmaq ola bilər. Məlumat yazdırmaq nə olacaq burada? Yəni ya bir yazdırarsan, ya sıfır yazdırarsan. Bir yazırsansa enerji gedəcək, sıfır yazırsansa enerji kəsiləcək. Pinlərə məlumat yazdırmaq ola bilər. Sensordan məlumat almaq ola bilər. Aktuatorlara məlumat yazmaq ola bilər. Kitabxanalardan istifadə bu hissələrdə olacaq, kitabxananın funksiyalarından istifadə bu hissələrdə olacaq. Dəyişən yaratmaq hər
iki funksiyon içerisinde de mümkündü. Üstüne. Değişken yaratmak her iki funksiyon içerisinde de mümkündü. Hatta hiçbir funksiyon içerisinde de olmayabilir. Global ve lokal değişkenlere girir. Bunu növbət dərslərdə inşallah izah edeceğim. Loop hissəsində de yəqin ki bir dənə nümunəvi, iki nümunəvi kifayət olar. Misal üçün, onu deyim. Onu deyim ki, biz misal üçün neyledik? Digital pinlere ya output verdik, ya input verdik. Ama bəs analog pinlere neyledik? Misal üçün, pin mod A0 input yazmağa kifayət var mı? Daha doğrusu istedim. Ehtiyac var mı? Ehtiyac yoxdur. Yollaşdır. Ehtiyac yoxdur. Çünki Arduino'da gördüğümüz bu A0'dan A5'e kadar olan analog pinleri default olarak default Azerbaycanca bilmirəm. Default olarak yani üstünde belə gəlir. Yani, belə deyim ki. Necədirsə elədir. Heç bir dəyişikliyi olmadan. Input olarak gəlir. Default olarak input olarak gəlir. Default'un tərcüməsini bilməyənlər varsa qoy. Translate'dən yazın. Default var sayılan olarak. Var sayılan deyə biz. Azərbaycan yaxşı tərcümə olmadı. Var sayılan olarak, yəni input olarak gəlir. Bunu təzədən belə yazmağa ehtiyac yoxdur. Çünki Arduino'ya bildirməyə ehtiyac yoxdur ki, A0 pininə input ver, çıxış ver. Çünki özü varsayılan olaraq ilkin hal, ilkin vəziyyət. Bəli, elə demək mümkün yəni. İlkin hal, ilkin vəziyyət varsayılan olaraq çıxış üzrəm giriş olaraq verilib yəni. Bunu yazmağa ehtiyac yoxdur. Bunu niyə dedim? Çünki indi bir şey istifadə edəcəm burada. A0 pinindən istifadə edirəm. Baxın, normalde eğer digital pinindən istifadə edəcəkdimsə, ona giriş ya çıxış olduğunu yazmalıydım. Ama bir sensor istifadə edirəm, bir modul istifadə edirəm ve həmin o modulun signal pinini mən analog pinlerden birine daxil etmişəmsə, o zaman burada pin modu yazmağa ihtiyac yoxdur. Digital read ola bilər. Misal üçün ki, A0. Bu ne deməkdir? Üzr istəyirəm. Digital read yox. Analog read. Analog read. Bu ne deməkdir? Adından da məlum olduğu kimi analog read. Analogu oxu. Analog nədir? Analog pin. Read ne deməkdir? Oxumaq deməkdir. Yəni analog pindən gələn məlumatı oxu. Hansı pindən? A0 pindən gələn məlumatı oxu. Yəni məntiqlə düşünəndə özür istedim. Məntiqlə düşünəndə, yəni bunun izahını anlamaq olur. A0 pinindən gələn məlumatı oxu. Və həmin o pin əsasən nə bilim bir iş gör. Nə gör? İntas int A bərabərdir. Belə deyək. Atıram, kiçik bir kod yazıram. Size bu çetin gelmesin. Böyle bir şey yazar. Ben şimdi de geleceğiz. Ama izah edemem. Bir sətir izah edeceğim.
Ah, bu nedir? If else statement ile istifade olunarak yazılmış bir koddu. Bu koda hangisi projektin numune göstermiyorlar? LDR fotorezistir, light detect resistor vasıtasıyla yaratılmış bir projektin numunesi olabilir. Misal için diyelim ki analog pininden gelen məlumat eğer 200'den büyük ve 400'den kiçikdirsə 2'ye high ver, 3'e 4'e low ver. Bu ne demek? İkinci pinə high vermek. İkinci pinə necə vermek? Bu high'ın əvəzinə özür istedim. High'ın əvəzinə 1 de yazabilirim. True da yazabilirim. Eyni mənanı verir. Ben high yazırım. Üçüncü, dördüncü pinə low ver. Low ne deməkdir? Yani enerjini kəs. Yani bildiğimiz enerji. Bunu da sıfır da yaza bilərəm, false da yaza bilərəm. Ama ben low yazırım. Bunlar nədir? Misal, ikinci pində qırmızı LED ola bilər. Üçüncü pində göy LED ola bilər. Dördüncü pində yaşlı LED ola bilər. Misal üçün, əgər qaranlıq çoxdursa, onda qırmızı LED yansın. Ki, bəs otaq qaranlıqdır. 400'den büyük, 600'den kiçik, yani orta ışıqlıdırsa, onda sarı LED yansın, qırmızı ilə yaşıl sönsün. Əgər qalan hallarda onda da şey olsun, yaşıl LED yansın. Yani hava ışıqlıdır, normal, her şey qaydasında. Yani bu Arduino daxilində void loop içerisinde yazılabileceği bir koda nümunədir. Sadəcə bu kodun nə olduğunu başa düşməkdən çox loop'un içerisinde yazabilir, ne tipte kod yazılabileceğini başa düşmeyecek göstereyim. Yani bunun kimi böyük kodlar, esas kodlar, main kodlar. Kim ben neyin emek istedim misal için? Məlumatı oxumaq istedim, onu bir dəyişənə yazdırmaq istedim. O dəyişəndən istifadə ederek if else statement düzeltmək istedim, bir bu kod skopu yaratmaq istedim. Ve həmin o kod blokunda, kod skopunda dəyişənin aralıqları vermək istedim. O dəyişən aralıqlarına uyğun olaraq ledləri yandırıp və söndürmək istedim. Bu kimi main kodu, əsas kodu loop'un içərisində yazacağım ben, yoldaşlar. Setup'un içərisində yox, loop'un içərisində. Setup'a ne inə bilərəm, misal üçün? Mən setup'a gələrəm burada. Pin mod 2'ye output verərəm. Output verirəm, 4'e output verirəm ki Arduino'mdan enerji çıxışı 2. 3. 4. pinlere verim ki mən istediğim vaxt həmin enerjini kəsib, həmin enerjini verə bilim. Yəni setup içerisinde yaza biləcək kod maksimum belə bir şeydir. Yəni bu kod üçün de istifadə olunacaq. Bu boyda kod üçün istifadə olunacaq. Pin mod daxilindəki kod 3 sətirli bir koddur. Yani setup içerisinde tabii ki de bu hisse olmasa bunlar işlemeyecek. LED'lerimiz istediğimiz kimi yanıp sönmeyecek. Yok heç. Ama yani göstermeye çalışacağım ki küçük kod setup'da yazılırsa esas main kod loop içerisinde yaratılır. Loop'la setup'un farkını anladıysa artık diğer hisselere de bakabiliriz. Ne diğer hisseler? Misal için var burada file hissesi. Arduino'da file. Nerede file? File'da misal için yeni papka yaratabilirim. Hazır olan papkalardan birini istifadə edə bilərəm. Gəlin mən buradan size göstereyim. Burada misal üçün belə bir kod olsun. Ki bu ne kadar büyük koddur. Çok büyük koduymuş bu. Maraqlı olsun size. Misal üçün, bakın bu kodun neçə sətir oldu baxaq. 2591 sətirdən. Bu kodun voice setup hissəsinə baxaq. Baxın, belə voice setup çatmamışım. 57 sətir kod harda yazılıb? Global olaraq yaradılıb. Bu kodu burada mən yazmamışam. Yəni elə bilirsəm yazmamışam. Bu kodu mən yazmamışam. Başqa bir proyektin kodudur. Ona götürmüşəm. Setup içərisində yazılan kod. Nədir? Bu qədərdir. Setup için yazılan kod bu kadardı. Ama loop'un içerisinde yazılan kod yani bu axıra belə gelir. Axıra belə gelir. Onu göstermeye ki, tezat veya 2595 sətir kodu. Yani loop'la setup'ın fərqini yəqin ki anlamışım.
Evet, dediğim gibi Open vasıtasıyla veya Control O elemeyle de deneyebilirsiniz. Veya üstüne. Veya Control N elemeyle yeni bir sayfa atabilirsiniz, yeni bir file atabilirsiniz. Şeyde esas budur. Burada bir de setting sesi var. Yoldaşlar, siz de ekranı bu görseniz, bu bar görseniz, siz de F bar görseniz. Testemende var. Remaining meeting time yazılı burada. Chat bölmesi var, new share falan var. Görsenize biri yazabilir çıktı zaten kafamız. Unlock kravat. Görseniz. Onda bunu bıraktım. İkinci screen atımda. Okey. İkinci screen'e geldi. 4D gelmez. 4D gelmez. Aha. Burada preferences sitesi var. Normalde siz Arduino IDE'ni yükleyen de sizde bu siteler olmayacak. Gördüğümüz 1, 2, 3, 4, 5 satır kodları olmayacak. Onu hard edeceğiz. Display line numbers. Şu var. Misal için ben bunu yok edeyim. Sizde belirtisi olacak. Bu vezikeledi. Ama kodların siyahısını, satırlarını görmeyi yakışı diye düşünüyorum. Display line numbers edeceğiz. Başka bir əlavə değişikliğiyle mi ihtiyaç yoktu diye düşünüyorum. File sesinde esas bunlardı. Üzüstüne. Examples esas mesela burada var ki burada kitapxanalara uygun olarak veyahut da ki Arduino'nun daxilinde istifadə olunabileceği statementler için nümuneler var. Misal için blink funksiyası var, button funksiyası var, fade var, sonra switch case, if else, looplara ait kodlar burada tapabilirsiniz. Veyahut da ki burada benim kitapxanalarım var. Servo kütüphanesi için numune kodlar var. Stepper motoru için numune kodlar var. Stepper buradadır. MFRC 522 bu RFID'dir. RFID nedir? Metroda turniketten istifade etmişiz diye düşünüyorum. Başka kartı yakınlaştırırsınız turnikete. Kartınızı okuyor ve size turniket için atır. Bunu fikirleşmişsiniz ki bu nece olur? Yani bunun hakkında yani düşüncesi olan, fərziyyəsi olan var mı? Proses necə baş verir? Yani kim deyə bilər ki, filan proses gedir? Fərziyyəsi olan varsa buyursun. Yoxsa mən izah edeyim. RFID deyil, eynən. RFID. RFID nədir bəs? RFID bir sensordur. Bu sensor ne inir? Kartlardaki, hansı ki biz kartların daxilinde olan 8 bitlik kodu yerleştiririk RFID'nin yaddaşına ki bəs bu kartı tanı. Ondan sonra o kartın daxilindeki məlumatları yoxluyor. Məlumatlar ne ola bilər? Məsələn, metroda istifadə olunan balans məlumatı ola bilər. Və yaxud da ki, həmin o kartın 8 bitlik kodu RFID'ye tanışdı mı, tanış deyil mi? Buna əsasən universitetdə turniketdən keçərkən sizə turniket qapıları açılır. Və yaxud da ki, şirkətdə işləyirsiniz, kartınızı vurursunuz aparata, qapılar açılır və içəri girməyə sizə imkan verilir. Bunlar hamısı RFID. Yəni bu Arduino real layihəsində, real proyektlərdə istifadə olunan bir sensordur. Burada gördüyünüz example-larda, yəni MFRC 522 dediğim o RFID için kitaphanasının numunesi Liquid Crystal veya dediğim LCD ekran kitaphanasıdır. Keypad bildiğimiz Keypad kitaphanasıdır. Eğer remote ise Hult infrakırmızı red vasitesiyle işlenilen Hult'un kitaphanasıdır. Bunlara da inşallah geleceğim. Ben numunevi proyektlerimi atabilirim, gösterebilirim size lazım olsa. Bu file sesi belə, edit sesinde çok da bir şey yoktu. Yani kopyalamak, paste eləmək falan var. Yani burada comment, uncomment eləmək var. Comment nədir, onu da deyim. Əvvəlcə qoy, dərsi bir dənə saxlayayım şuralar.
Növbəti mən link atım, inşallah ondan qurtarır. Vaxtı çoxalmaq istəmirəm. Tezden koşulan inşallah. Link atacağım. Aha. Devam edelim. Kometlere diyeceğim. Koment ne demek? Bakın. Bir compile hissəsi var. Bir upload hissəsi var. Bu hissədən biz compile edirik. Bu hissədən ise upload edirik. Ne de compile, ne de upload. Compile Arduino'da compile ederken, yazdığımız kodu compile ederken Arduino sintaksisine yad bir şey varsa, yad diyende ne nezarete tutulur? Misal için bu olabilir, səhv yazılmış bir söz. Bu olabilir, Arduino sintaksisine uygun olmayan bir söz. Misal için bu dfch ne demek ki? Yani bunu gene compile eləyelim misal için. Tabii ki de bunu tanımadı. Bunu tanımayacak ama bunu tanımıyor. Dünyaya göre çünkü içerisinde bir məlumat yazman ya. Bunun 100% tanıyacak. Done compiling. Yani problemsiz şekilde bunu compile eledi. İndi böyle bir şey yazsam. Nöqteli virgülü sildim. Yine ne dedi? Bu sətirdən yuxarıdakı sətirdə problem var. Expected. Bu before bu. Yani bundan əvvəl dediyi nədir? Budur. Bundan əvvəl bu yaddan çıxıb deyir. İndi təzədən kompaylayıram. Done company. Bu yani best problem şekilde problemsiz şekilde compile olundu. Neydi compile? Compile error aktarır. Kod dahilinde sintaksa uygun olmayan bir söz aktarır. Compile eləyir. Upload neydi bəs? Həmin compile olmuş kod. Əgər errorsuzdursa, problemsizdirsə, sintaksisə tam şekilde uygundursa, bu kod Arduino'muza yüklənilir. Upload olunur. Yüklənilir yani. İndi comment nədir bəs? Comment iki cürə qoyulur. Ümumiyyətlə comment qoyarkən bizim qeydlərimiz adında məlum olduğu kimi comment deyən yani. Fikirlər, qeydlər. Sağ üçün deyirəm. Mən bunu yazmışdım. 3 ay sonra kodu açıram. Bu neydi ay Allah görəsən? Mən burada niyə bunu yazmışam? Deməmək üçün bura yazıram ki, ikinci pinə çıxış verdim. İkinci pinə çıxış verdim. Yazısını bura yazmaqla öz komentimi, öz rəyimi, özüm mən lazım olacaq qeydlərimi bura yazdım. Həmin sətrin qabağında. Və Arduino bunu compile edərkən ki, təzdən compile eləyək, bu hissəni oxumayacaq. Yəni, iki dənə slash slash yana ki gəldisə, bu o deməkdir ki, bu commentdir və Arduino bunu oxumur. Mən istədiyim şeyi bura yaza bilərəm. İstədiyim hər şeyi yaza bilərəm bura. Bu Arduino bunu oxumaz. Bəs tək sətirli kod necə yazılır? Dediyim kimi, iki dənə slash slash koyulur və damın istənilən şey yazılır. Bəs çox sətirli kod necə yazılacaq? Slash ulduz yazırıq, enter basırıq, özü avtomatik ulduz slash ilə bağlayır. Bu da bizim çox sətirli komentlərimiz. Komentlər nə idi təzədən müzakirə edək. Komentlər proqramlaşdırma daxilində, proqramlaşdırma ID ya da dili daxilində bizim qeydlərimizi aparmağımız üçün istifadə olunan bir növ funksiyadır ki, hansı ki hər proqramlaşma dilinin özünün comment yazılmağı var. Python'da misal üçün belədirsə ki, Arduino bunu tanımır. Arduino da belədir. Commentlər barəsində sual olan var. Sketch bölməsindən ninirik. Include library ən əsas məsələlərdən biri.
Library'ler include eləyəcəkdir. Misal üçün burada mənə servo'nun library include servo.h hər kitabxananın adı yazılır bölgəsində h yazılır. Qabağında da ds include və böyük, kiçikdir, böyükdür işarələri içərisində. Bu kitabxananı include elədimsə artıq mən bu kitabxananın funksiyalarını istifadə edə bilərəm. Nəyə lazımdır kitabxana? Misal üçün mənim kodumu qısalda bilər. Və yaxud da ki, elə bir sensor, elə bir kitabxana, elə bir motor istifadə edirəm ki, onun kitabxanasını istifadə etməsəm olmaz. Hökmən də kimi o kitabxanadan istifadə edeyim. Misal, servo kitabxanasını istifadə etməklə öz servo motorumu idarə edə bilərəm. Servo motorumun hansı pinə bağlandığını, servo motorumun adının nə olduğunu, servo motorumun neçə dərəcə dönməyini istədiyimi, hansı sürətlə dönməyini istədiyimi, bu kimi funksiyaları servo kitabxanası vasitəsilə təyin edə bilərəm. Bu, sketch bölməsindən də include library olunur. Tools hissəsindən bayaq göstərdiyim board və port hissəsi əsas məsələlər. Bunlar da və burada manage libraries məsələsinə gəlirik və burada nə edirik? Açılsın, biraz gecə açılır. Lazımı kitabxanaları buradan download eləyəcəyik. Misal üçün Adafruit. Baxın, Adafruit-un nə qədər kitabxanası var. Bu kitabxanaları buradan install eləməklə avtomatik olaraq Arduino IDE-sinə install olunacaq. Bir də var manual şəkildə. Manual şəkil biraz zülümlü şəkildir, belə desək. Çətin şəkildir. Onu inşallah rastımıza çıxdıqca sizə izah eləməyə cəhd göstərəcəm. Yaxud da ki, hər proqramlaşdırma hər proqramın üzv sistem daxilində olduğu kimi Troubleshoot-da falan yəni, və ya da ki, Tilt vasitəsilə kontakta getə bilərsiniz. Öz saytlarına girə bilərsiniz falan. Yəni, belə. ID ilə tanışlıq budur, yoldaşlar. Sual olan var. ID ilə əlaqədar mənə çatmadı, falan yeri başa düşmədim, təzdən izah elə deyən var mı? İnterfeys ilə tanışlıq belə idi. Bunu yox kimi qəbul edirəm. Çatda falan da gəlmədi. Səs də çıxmadı. Bunu yox kimi qəbul edirəm. Tamam. Arduino-da istifadə olunacaq təməl təchizatlar ilə tanış olaq. Nə xoş olardı sizdə Arduino olaydı. Mən kitlərə göstərərdim sizə. Amma yəni yox. Simulasiyada göstərmək mümkündür. Nə söhbət. Açsaq buradan. Bir dənə Arduino. Baxın. Bu bizim Arduino'muz. Bayaq göstərdiyim kimi 0-dan 13-ə qədər. 14-ə də digital pin burada var. Gene de pini burada var. 5 volt pini burada var. Bayaq göstərdiyim. Baxın. Bu Arduino yox. Burada 2 dənə 5 volt var. Niyə? Çünki bu orijinal olmayan idi. Burada isə 1 dənə 5 volt var. Bu Arduino'dan da bu. Bu Arduino, bu Arduino'dan da. Burada 5 bir 5 volt var. Bakın yazılar burada var. 5 volt buradadır. 3,3 volt buradadır. Daha 5 volt yoktu. Aha. Bu orijinal Arduino'da. Bu da ATMEC 3200'deki burada da yine 6 tane analog pin var. Win pin nedir? Voltage in pinidir. Biz Arduino'muz dediğimiz kimi ya bu pin ya USB giriş vasıtasıyla ya bu kabel giriş vasıtasıyla ya da bu Win pini vasıtasıyla qidalandırabilirdik. Misal üçün bir dənə batarya götürürəm. Bataryanın pozitif hissəsini bura taxıram. Negatif hissəsini GND-yə taxıram və qidalandırmış oluram Arduino'nu. İndi işləmir. Çünki simulasiyanın başlayan kimi avtomatik olaraq baxın bu kabel bura oturduğu üçün bura artıq qidalanmış olur. Yəni mənim əlavə qida mənbəyinə ehtiyacım qalmır. Sual nədir? Nümunələr işləyəcək. Təbii ki də, nümunələr təbii ki də işləyəcək. IoT yoldaşlar elə bir sayda ki, yəni sensorlar, aktuatorlar işləmədən öyrənmək yəni olmur. Təməl təchizatlar demişdik. Təməl təchizatlardan biri potensiometr. Buton, bayaqdan danışırdı. LED. Rezistor, yəni müqavimət. Sonra başqa nə var orada? DC motor. Bir dənə bayaq dediyim servo motor kitabxanasına danışırdım bayaq var. Servo motor. Sonra bir dənə
Brushless DC motor gelsin. Sarı motora değil buna. Bir tane mesafe sensör, yokluk mesafe sensörü olması. Bayağı dediğim hareket sensörü. PIR sensör. Bu torpaq nem sensörü. Fotorezistör. Bayağı kod gösterdim. İflasına kod yazdım. Fotorezistör. Işık təyin edir. Piezo. Yani buzzer. Ses çıkarır. Signal radar sistemi istifadə olunur. Burada bir tane oğul yazaq. Başka neyimiz var bizim? De bayağı mesafe, esas mesafe sensörü bu. Sonra keypad. Bunlar temel teçhizat değil de ROS teçhizatı. Temeller yani burada LED'di, button'dı, potansiyometre, rezistördü falandı. Yani buzzer'dı, bu 5-6 tane temeldi. Veya dediğim gaz sensör, MQ2. Sonra RGB LED falan çok olar. Böyle LCD ekran ben dedim 16'nın içine LCD ekran 16 tane pini var burada. Bu da I2C modül beyaktan dirdim. Bu da SDA, SCL beyak dediğim I2C modül 2 vardı o Arduino'muzdaki. Buradaki SDA, SCL pinlerine entegrasyon olunur. Başka display falan ihtiyacı yoktu. Bunlar da artık motor kontrollerine takılabilir. Bunlar temel değil. Temel olan 1, 2, 3, 4, başka 5. Bu da hatta temel değil. Yani bana ifyası lazım. Bunları istifade eləməklə mini proyektler qurmaq mümkündür. Bir dənə bayaq dediğim butonla LED yandırmaq məsələsi deyil. Baxın bu LED'dir. LED'in bir mənfi, bir müsbət ayağı var. Anod müsbətdir, katod mənfidir. Əgər yadda saxlaya bilmirsinizsə, düz olan hissə mənfidir, əyri olan hissə müsbətdir. Mənim tələbəm var idi. Üzr istəyirəm. Tələbəm var idi İbrahim. İbrahim buradasan səsi çıxar. İbrahim ilə. Yoxdur deyəsən. Mən, əgər ayaq əyridirsə müsbətdir, düzdürsə mənfidir, belə də saxla bilərsiniz. Bu batındır, bayaq dediyim pull up, pull down'da nümunəsini göstərdiyim button. Budur, button'a basanda pull up'da olurdu high, üzr istəyirəm. Pull up'da basanda olurdu low, buraxanda olurdu high. Yəni basanda olurdu sıfır, buraxanda olurdu low. Pull down'ı tərsinə. Potensiometr gələn məlumatı artırıb çoxaldabilir. Və burada PWM pinlərdən də istifadə oluna bilər ki, 3, 5, 6, 9, 10, 11-ci pinlərin qarşısının dalğaların olduğunu görürsüz. Bu dalğalı pinlər normal digital pin kimi də istifadə oluna bilər və qabana PWM Pulse Width Modulation açması bu deməkdir. Bunu F tapşırığı kimi qeyd edin. PWM pinlər haqqında məlumat əldə etmək. PWM pinler hakkında məlumat elde edin. Nerede PWM pin? Analog pinle farkı nerede? Digital pinle farkı nerede? Bunu ki F tapşırığı kimi qeyd edin zahmet olmasa. Gələn ders bunun hakkında danışarak olmalısıyla. Bunları artık sensörlere silək. istedim. Bunu da sil. Bunu da sil. Bunların hamısı proqramlaşdırılabilir Arduino vasitəsilə və Narvani proyekt yaratmaq mümkündür. Kod hissəsini açırıq. Bizi ilk olaraq bloklar qarşılayır. Blok hissəsinə gəlib buradan text basırıq və continue deyirik. Bayaq gördüyümüz, baxın, bu sketch ilə bu interfeys ilə bu interfeys eynidir. Baxın, void loop Void Setup. Dene button ile LED yandıraq. Ama ki onu deyim orada if else istifadə edəcəyik. Bilmirəm göstərim mi göstərmeyim ya istəyirsinizsə göstərim. Button ile LED yandırmanı göstərim mi? Çünki orada if else yani istifadə müəllim dedikləriniz haqqında Word'da yazılıb atacaq. Yani isteyen olsa elə de eləyə bilər. İstəyən olsa dərsdə
SATA bölmesini yazabilirler. Yani fərqi yoxdur. Şifa da cevap edə bilərsiniz. Gələn dərsə. Ki gələn dərsə sabah. Göstərin deyirsiniz. Tamam, göstərin. Bir tane breadboard götürək onda. Breadboard nədir? Nədir breadboard? Bir tane small breadboard götürək. Baxın. Bunun içerisinde miller var. Mil. Bildiğimiz alüminyum miller var. Səhv etmirəmsə alüminyum mis deyil, alüminyum. Ki alüminyum da elektrik keçirə bilir. Baxın, gəlirəm burada nömrələri görürəm ki 1-dən 30-a qədər nömrə var. A-dan J-yə qədər də hərflər var. A 1 pininə mausun ucunu qoyuram. Və 5 dənə pin yanır burada. 1, 2, 3, 4 və 5 dənə pin burada yanır. Bu o deməkdir ki, bu 5 dənə pin bir-biri ilə əlaqəlidir. Yəni, bu pinə bir dənə 5 volt versəm, bu 5 dənə pin boyunca 5 volt enerji yayılacaq. Bir növ ardıcıl birləşmə kimi başa düşə bilərsiniz. Eyniylə bu hissədə. Bu 5 dənə özü üçün bir yerdir. Bu 5 dənə özü üçün bir yerdir. Bu 5 dənəsi, bu 5 dənəsi söketdən başa çıxanlar üçün görməli bu breadboard'un şey olacaq mı burada? Yox, breadboard'u burası söketə çıxmır. Əfsus ki. Ya bunu buradan silək. İhtiyac yoxdur. Bu 5 tanesi de özüyle böyle her 5 beş, her 5 değil özü için ayrıca ortak millere sahipti. Hem millerden geçen enerji, geçen neyse diyorlar, menfi müsbet yük taşıyıcılar hemen o 5 tane pin boyunca beraber olarak yayılır. Ve eyle burada gördüğünüz 30 tane pin ki var. Bu istiqamət boyunca yayılır. Nə yazır burada? Müsbət, bura yazır mənfi. Bunların məqsəd nədir? Bu hissə G-nədir, bu hissə mənfi verməklə bu qalan 30 dənə pinin hamısına bir müsbət, buradakı 30 dənə pinin hamısına isə mənfi enerjini paylamaqdır. Çünki bizdə nə qədər var 5 voltdan? Bir dənə 5 voltumuz var, hə? Misal üçün mən 10 dənə motoru idarə eləmək istəyirəmsə, ki 10 dənə motoru bir dənə təkcə Arduino'nun güc mənbəyindən istifadə etməklə idarə etmək ağılsızlıqdır. Əlavə power supply'lar da mənə lazım olacaq, bateriyalar lazım olacaq. Ki, illa misal üçün eləmək istəyirəm. Ya da 10 LED-i yandırmaq istəyirəm. Onda nə edəcəm? Hər LED-ə 1-5 volt vermək əvəzinə nə edəcəm? Bir dənə 5 voltu bura bağlayacağım. LED-ləri müsbət ayaqlarında bu istiqamət ora sırasından bağlayacağım. 10 LED-i bura bağlayacağım. Mənfiləri də eyni ilə. GND ground demişdi, nə eləyir? Mənfi enerjini verir. Mənfi ayaqları da bura bağlayacağım. Avtomatik olaraq 10 dənə LED'im yanmış olacaq. Baxın gəlin göstərim sizə. LED'in baxın LED'im indi sıradan çıxacaq, məhv olacaq LED'im. Baxın yandı. Niyə? Çünki LED maksimum yoldaşlar 20 milli amper maksimum 20 milli amper cərəyan şiddəti qəbul edə bilər. Burada isə nə qədər vermişik? 483 milliamper cərəyan vermişik. Biz buna. Ona görə yandı. Ona görə yandı. Və Tinkercad-də işləyənlər üçün deyirəm. Əvvəlcə start simulation eləyəndən sonra stop eləyin. Ondan sonra dəyişiklik yaparın. Kod silmək istəyirsiniz. Nə bilim, hansısa təchizatın yerini dəyişmək istəyirsiniz falan. Onu stop eləyəndən sonra eləyə bilərsiniz. Start gedə-gedə olmur. Bu bir tip olsun mənim sizə. Baxın, lap Arduino özünə bağlayabilir. Kabel istifadə etmədən də bağlayabilir. Baxın, yenə problem yarandı. Bəs bunu necə arada qaldıra bilər? Rezistor. Müqavimət. 10 milə ölçülür. Məqsədi dövrədəki yaranan cərəyanı müqavimət göstərməkdir. Cərəyan şiddəti yaradır. Daha doğrusu yük daşıyıcılara təsir edən Lorentz qüvvəsi yaradır. Və həmin o oradan axan cərəyan
cereyanın şiddəti də cereyan şiddətinin artıb azalmasıdır. Yəni cereyanın şiddəti cereyan şiddətinin artıb azalmasına bildiyimiz i hərfi kifar idi. I bərabərdir u bölünsün r düsturundan tapdığımız i cereyan şiddəti u voltaj gərginlik R'deki ohm müqavimət. Həmin o oradakı i'nin artıb azalmağından biz cərəyanın şiddətini təyin edə bilərik. Cərəyan şiddətini artıranda avtomatik olaraq cərəyanda axan yük daşıyıcıların şiddəti çoxalacaq, azaldığında da eyni ilə azalacaq. Bəs bunu necə azalda bilərik? Rezistor vasitəsilə azalda bilərik. Baxın, rezistorun bir ayağını ledimin mənfi ayağına bağladım. Digər ayağını isə CND pinə bağladım. Normalda bayaq nə demişdi biz? LED-də anod katod var. Biri müsbət, biri mənfidir. Amma rezistor gördüyünüz kimi terminal 2 və terminal 1 olmaqla 2 ədəd pin var. Yəni bunun müsbəti mənfisi yoxdur. İstədiyimiz yerə bağlaya bilərik. Mən müsbətə bağladım. Digər ayağını CND-yə bağladım. 5 volt götürdüm. LED-i müsbət ayağına bağladım. Baxın. 1 kilo ohm. Baxın 1 kilo ohm. Bunu 1 ohm eləyək. Yandı. Bunu 10 ohm eləyək. Baxın rəngi də dəyişir. Avtomatik rəngi də dəyişir. İki növü dəyişir. 184 mA oldu. 100 ohm eləyək. Haradasa 28 tam onda 6. Misal üçün 110 eləyək. Yenə nə qədər? 26 tam onda. Bir 150 eləyək. Problemimiz işləyir. 20 mA maksimum qoya bilərdik və biz də güman ki 20 mA-dan kiçik bir şey qoymuşuq. İndi, əgər LED-imi mən belə yandıracamsa, mən batarya istifadələri eləyərək də LED-imi yandıra bilirdimsə, Arduino mənim neyimə lazım? Nəyə görə LED-i yandırmaq üçün Arduino istifadə edeyim ki? Deyə sual verirsinizsə ki, verməlisiniz, düz edirsiniz. Neyin eləyir onda? Arduino'nun digital pinlərindən istifadə edirik. Nətər? Bayaq dediyim digital pinlər vasitəsilə biz ya 1, ya 0-2 verirdik, ya high, ya low verirdik, enerjini kəsib enerjini verirdik. Onu indi bura tətbiq edəcəyik. Baxın, adicə bir dənə LED-i yandırmaq məsələsidir. Sonra keçərəm batına. LED-imi bura taxıram, breadboard-dan. Baxın, bu istiqamət boyunca bir ayağa gedəcək, bu istiqamət boyunca iki ayağa gedəcək. Bunu belə bağlamaq olmaz. Çünki iki ayağa da ya müsbət, ya mənfi vermək yanlışdır. Hər ayağa fərqli-fərqli vermək lazımdır. Baxın. Rezistoru götürürəm. Taxıram. Bura. Burada götürürəm. Taxıram. GND-yə. Nə oldu? GND-mdən rezistorun ayağına mənfi enerjini verdim. Rezistordan həmin o mənfi enerji müqavimətə uğradı və bu istiqamət boyunca hərəkət elədi. Bu istiqamətdə nə var? LED-imin mənfi ayağı var. Bu belə. Müsbət ayağımı da götürürəm. Baxın. Bağlayıram ikinci pinə. Ürəyim istəyən pinə bağlaya bilərəm. Əgər hətta serial kommunikasiyada istifadə etməyəcəmsə, sıfırıncı birinci pinə istifadə edə bilərəm. Bu da belə. Müsbət ayağı da bunu bağladı. Gəlin bunun kodunu yazaq. Neyinirdik yoldaşlar? Gəlmişəm, qoy define göstərəm sizə. Define-ı göstərəm. Define nədir? Define nə void setup içərisində yazılır, nə də void loop içərisində yazılır. Global dəyişən yaradılmış burada. Define yazmaq üçün əvvəlcə ds yazılır, sonra define olaraq define yazılır və pinlərin adı verilir. Bu pini ikinci pinə mən led bağladım, adını led qoydum. Mən bura sadiq də yaza bilərdim. Nə bilim, kompüterdə yaza bilərdim. Nə bilim, Arduino da yaza bilərdim. Fərqi yox, ürəyim istəyən adı verə bilərəm bura. Belə bir şey də yaza bilərəm. Heç bir fərqi yox. Sadəcə olaraq mənə rahat olsun deyə ki, yeri gələr mən 13 dənə pini, 14 dənə pini, 14 dənə istifadə edərəm və hansı pinə, hansı sensoru bağladığımı bilmək üçün define-dan istifadə edəcəm. İndi pin mod verək. Neyinirdik? Ya 2-yə output verəcəm. Output verəcəm. Ki burada göyərmədi gördük. Tək əqiqətdə göyərməyəcək. Bu da qızarmayacaq. Ya buna output verəcəm. 2-yə output verəcəm. Ya da LED-ə output verəcəm. İkisi də eyni mənanı verir. Yəni ikinci pinə output verməklə
LED'inci pine. Bakın LED'e demirəm. LED'inci pin deyirəm. Niyə? Çünki Arduino mən 2'ye LED bağladım deyə anlamır ki 2'ye LED bağlamışam. Yəni bura LED yazdım deyə, bura LED yazdım deyə bunun LED olduğunu anlamır. Sadəcə bunu mən anlayım deyə yazırım. Və ona görə bunu demək düzgün deyil. LED'e output verirəm. Xeyr. LED'inci pinə output verirəm. Çünki ikinci pinin adını LED qoymuşam. Buna output verirəm. Başlayıram bir dənə kod yazıram. Digital write ilə. Digital write nədir? Digital pinə yazdırmaq üçün istifadə olunan bir komandadır. Funksiyadır. Ya sıfır vermək olar, ya bir vermək olar. Bir verəndə digital pinə enerji gedir. Sıfır verəndə enerji kəsilir. Digital write LED'e sıfır verməklə də bayaq buna əvəzinə high load yaza bilərəm mən 0-1 yazıram. İndi də kəfimizdə 0-1 yazdım. Bunun arasında delay, delay ingilis dilindən tərcümədə gözləmək deməkdir. Yəni gözləmək verirəm. Yəni bu nə edəcək? LED-i yandıracaq, LED-ə 1 verəcək, LED üz istəyir, LED-inci pinə 1 verəcək, LED-inci pinimdə nə var? LED var. LED-inci pinimə 1 verəcək, 1 saniyə gözləyəcək, davamında ben oranı itirdim. Hayda. Pine dediğim kimi. Bir vereceği yani hay vereceği dağımında bir saniye gözleyeceği. Bu min milli saniye demektir. Min milli saniye bir saniye demektir. Sonra LED'den enerji kesecek. Yine min milli saniye gözleyecek. Sual geldi. Yok. Start ile bakın. Zamana bakın. Burada zaman gelir ve LED'e bakın. 5'te söndü, 6'da yandı. 7'de söndü, 8'de yandı. 9'da söndü, 10'da yandı. Bir saniyeden bir yanıp sönür. Yanıp sönür. Bu artık bu prosesi aparmak için mənə Arduino lazımdır. Ve button meselesine gerek. Pull up, pull down. Bak aslında ben button'ı göstermek istemiyorum size. Yani pull up, pull down'ı danışmak lazımdır. Ve artık 1 saat 50 dakika. Ben sizin vaxtınızı çok aldım. Özür istedim size. Size videosunu atsam olar. Yani indi göstereceğim. Ben size gerçek problem değil. Sadece vaxtınızı almak istedim. Yani ders çok sıkıcı gelmeyi istemiyorum. Yani isteyen varsa göstereyim indi 5 dakikada ama elə güclü izah veremeyeceğim. Çünkü vaxtım çok gelmesin diye. Yoksa da ya gelen derse kalsın ki sabahı dersimiz. Ya da yani bence Arduino'nun temel seviyede istifadesini öğrendiniz. Ki LED'i necə yandırıp söndürmək olar. Gələn dərsə qalsın çox yorucu olmasın. Gələn dərsə qalsın da. Məncə də yəni gələn dərsə qalsın çox yaxşı olar. Çünki bir saatdan çox oldu. İlk dərs idi deyə belə çox oldu. Çünki ətraf danışmağa çalışıram mən. Yəni tam şəkildə başa düşməyinizi istəyirəm. Kimdirsə bu slaydı ona göndərə bilərəm. Və bu da mini proyekt var burada. Bu LDR sensorundan servomotorun istifadəsidir. Siz də dinləyin, müəlliminiz istəyəcək olsun. Təşəkkür edirəm. Bu da LDR sensor vasitəsilə mikro servo motorun idarəsidir. Bu slaydı kimi sizə göndərə bilərəm. Bax, qrupda da fərq yoxdur mənsə. Amma bundan sonraki dərslərdə slayd istifadə olmayacaq. Şifahi şəkildə slayd və taslayd zəhmət olmasa qrupda yazarsın. Tamam. Bugünlük bu qədər, əziz yoldaşlar. Bir daha sizdən üzr istəyirəm. Google Meet məsələsi alınmadı. Çünki indiyə qədər hiç Google Meet-dən istifadə etməmişdim. Digital Tech-dən mənə deyildi ki, bəs Google Meet-dən istifadə etsəz daha yaxşı olar. Mən də ona görə məcbur qaldım. Onu istifadə etməyə aklımda biriniz Zoom var. Çünki hamının Zoom-a girişi daha rahatdır. Amma dedilər Google Meet, mən də Google Meet yoxlamaq sistemində de gördüm ki, record etmək olmur. Əfsus olsun ki, record etmək olmur. Bir de bu saatler linkini atarsın zahmet olmasın. Olar. Tinkercad atarım. Arduino CC. Başka da saate girmemiştim. Başka da saate.
Başka ne kimi təklifiniz, sualınız, iradınız, şikayetiniz varsa buyurun indi deyin və yaxud da ki şəxsi də mənə deyə bilərsiniz, qrupa da yaza bilərsiniz. Aydın olmayan birisi varsa təzdən deyin, indi də izah edin. Vaxtları 1-2-5 günlərdə bölərsiniz. Bəli, vaxtlar 1-2-5-ci günlərdir. Sabah dərsi də olacaq. Sabah saat sabah ertəsi günü 5-də. Yox, sabah dərs olmayacaq. Üzr istəyirəm, üzr istəyirəm. Sabah dərs olmayacaq. Mən elə bilmişəm bugün birinci gündür. Birinci günə qaldı. İnşallah. Sabah mən işləyəm. Birinci gündə işləyəm. Neyse, çox uzatmayayım uşaqlar. Hamımıza uğurlar arzulayıram. Nə kimi sualınız varsa yenə təkcə mənə sual bilərsiniz, soruşa bilərsiniz. Mütləq şəkildə aid olmayan nə varsa hamısını soruşun məndən. Yenə sıxıcı bir şey varsa deyin, düzələş eləyək inşallah. Mən sizə təşəkkür edirəm, yoldaşlar. Mən sizə təşəkkür edirəm. Uğurlar arzulayan hamıza. Task yəqin ki, aydın oldu sizə. Nə task vermişdim, yadımdan çıxdı mənim. PVM pinlər, hə. PVM pinlər haqqında araşdırıb aparacaqız. Analog pindən fərqi nədir? Digital pindən fərqi nədir? PVM pinləri. Pulse Width Modulation, PVM belədirsə yazılır. PWM. Bu qədər. Çox sağ olun, təşəkkür edirəm. Gələn görüşlərdə inşallah.